Bilirsiniz, əməkdaşlarımız cəbhə boyu ərazidədir. Ən son məlumatları diqqətinizə çatdırır və eyni zamanda onlar da elə düşmən təxribatından yan keçmirlər. Onlar da o atılan güllələrin, mərmilərin demək olar ki, hədəfindədirlər. Qasım Qasımovun olduğu əraziyə də mərmi düşüb. Xoşbəxtlikdən həmin mərmi partlamayıb. Bu düzdür, Ermənistanın nə qədər köhnə, yararsız texnikadan istifadə etdiyinin göstəricisidir, amma bütün hallarda ehtiyatlı olmaqda fayda var. Qasım, elə ən son məlumatları bizim diqqətimizə çatdıracaq. Hal-hazırda gördüyünüz kimi, dostlar, düşmən mərmilər də gəlib düşür, biz əhalinin olduğu yerlərə düşür. Güllə baran olunub, amma düşmən cavab atışı ilə susdurulur. Hal-hazırda gördüyünüz kimi, bu mərmi düşmən tərəfindən atılmış mərmidir. Düz yolun üstünə düşüb qalmış bir vəziyyətdədir hal-hazırda. Narahat olma. Və bilir, bunların mərmilərinə bax, başlarına dəyirsin. Ama. Partlamır da bu, ha? Partlamır. Yok, yok, partlamır. Partlamır. Bunların mermileri bu. Olduğu kimi yaşayış ərazilərini, xüsusilə də avtomobil yollarını hədəf alır, dinç sakinləri hədəf alır erməni tərəfi. Bu da həmin görüntüləri bir daha, həmin xəbərləri bir daha təsdiq etmiş olur.